Uzman klinik psixologumuz Narınç Hanım Rüstəmova. Mən Narınç Hanım'a bir sual ünvanlamaq istəyirəm. Bu qədər əsəbdən, gərginlikdən sonra mən onu gördüm ki, onun şəklini görən kimi sualla müqayisəsi doğru deyil. Amma mən gördüm ki, o necə iyrəndi. Anidən iyrəndi. Yenə deyirəm, sualla əlaqəsi yoxdur, mən iyrənməkdən danışacağım. Çünki keçən dəfə bir uşağımız gəldi. Uşaq hər şeydən iyrənir. Bu uşağın özü qədər ailəyə böyük problemlər yaradır. Narınç xanım, bax bu iyrənmək məsələsi bir xəstəlikdirmi? Yoxsa hər hansı bir psixoloji, bilmirəm, problemdirmi? Yəni xəstəlik kimi müalicə? Ya da xasiyyətdirmi? Ya da xüsusiyyət, bəli, xasiyyətdirmi? Çox zaman biz onu elə başa düşürük və deyirik, filan kəsin qızı çox vasvasıdır, təmizkardır, hətta biraz da şirinləşdiririk, dırnaq arası təmizkarlıq deyirik. Amma təbii ki, bu vasvaslıq bir mənalı olaraq xəstəlikdir və kiçik yaşlarına uşaq vaxtından başlayır iyrənmək. Məsələn, ananın əlindən başqa heç kimdən yemək yemir və ya getdiyi heç bir yerdə yemək yeməməyə başlayır. Yavaş-yavaş qidaları seçməyə başlayır. Kiçik yaşlarına, 2-3 yaşında inanın, üstünə bir su düşür, bir damcı, gəlir özünü öldürür, danışa bilməsi də deyir ki, yəni köynəyimi dəyişkinə üstümdə su var. Hı-hı. Bu şəkildə çox həssas davrana bilirlər. Vasvası təmizkarlıq başlayır kiçik yaşlarına. Və təbii ki, böyük yaşlarda, yeniyetməlik dönəmi, ailə həyatında çox böyük çətinliklərlə üzləşirlər. Çünki qapıdan gəldi, çöldən gəlibsə mütləq paltarlarını soyunub yumalıdır. Hətta ayaqqablarını belə paltar yuyan maşına atmalıdır. Və zaman keçdikcə bu övladlarını da getdikcə mühafizə eləməyə başlayır. Uşaq var, gəlir, deyir ki, mən yatağımın üstündə otura bilmərəm. Ancaq yatanda girə bilərəm ora, yatmamışdan öncə çimməm lazımdır. Artıq ana da bunu təlqin eləyir. Hətta görərsiniz, toylarda, tədbirdə gedirsiniz. Boşqabı tez salfetka şeyinə, kağızla silir, stəkanları silir. Hətta spirtlə, araqla durub silən var toylarda. Mən həmişə müşahidə eləyirəm, baxıram. Böyük tədbirlərdə bəzən heç yemir, yeyən adamın dırnağına baxır, evinə baxır. Hər şeydə çox nəm qapır, titizliyi yaşayır. Hı-hı. Və bu həm insanın öz psixologiyasını getdikcə incitməyə başlayır. Olur. Yoldaşını, ətrafını, anasını, atasını, belə insanlar işdə də problemlə üzləşirlər. Hı-hı. Çünki heç kim nə gəzməyə gedə bilir ona. Nə bir yerdə oturub çörək yeyə bilir və evdə də ancaq zamanı təmizliyə yönəlir və bu obsesiv kompulsiv pozuntudur, bir nevrozun şəkli də əslində. Bunu həm psixoloq dəstəyi, həm də psixoterapevt dəstəyi almaq lazımdır. Hətta bununla bağlı bizdə TDCS nevropsixoloji aparat var və TDCS-də mütləq olaraq... İndi mən nəticəni görəcəm də o gün gələn. Bəli, inşallah mayın axı gətirəcəm. Tam qaldıra bilirsinizmi? Tam. Yəni adam artıq heç nədən iyrənmir. Hər yaşda qaldırmaq mümkündür. İnanın, pasiyentlərimiz gəlir ki, mən ilk dəfədir ki, getdiyim bir yerdə heç o adama baxmadım və ya fikirləşmədim ki, restoranda görəsən harada bişiriblər, bunu gətiriblər. Çünki bu insan getdikcə ətrafına da bunu yoluxdurmağa başlayır. Davamlı insanları tətikdə saxlayır və vasvasılıq xəstəliyi uşaq vaxtından uşağın zaman keçdikcə ünsiyyətinə təsir edir. O gələn oğlumuzda da elə idi. Göz kontaktı qurmur insanlarla ünsiyyətə girərkən. Hı-hı. Əsəb sıxıntı. Hətta uşaq var, gəlir, deyir, mən nənə ilə süfrədə oturmuram ki, ağzından tüpürcə yeməyə düşə bilər. Mən yemək yemirəm. Yeməyini tək ayrı yeyir. Stolun üstündə meyvə olmasın, xiyar olmasın. Kimsə gəlir boş qabında, məsələn, anası bir kartofun dadına baxarsa, o yeməyi ümumiyyətlə yeməyəcək. Və bu, getdikcə dolaşa fikirlər artır. Və bu zaman keçdikcə şübhəli fikirlərə çevrilir. Məsələn, gəlirəm, ana, sənə bir söz demək istəyirəm, yox demirəm. Ya da ana, məni sevirsən, 5 dəfə mənə de, sevirəm. Sevirəm, sevirəm, sevirəm. Deməsə krizə girir. Əllərini saatlarla yuyan, geyimlərini gün içində davamlı dəyişən, hətta alt geyimlərini 10 dəfə, 20 dəfə gün içində dəyişən, dəstəmaz alan, davamlı şək eləyir, fikirləşir, yaxşı dəstəmaz almadım. Sonra qapını... Bəli, qolunla açan və bunlar onun artıq hər şeyi yubatmasına gətirib çıxardır. Aydınır. Ərtələnmə deyirik, hər şeyi ərtələyir. Çünki hər şey mükəmməl olmağın istəyir. Məsələn, bir yeməyi bir saatda pişirəcəksə, 4 saatda pişirəcək. Pomidoru ayrı yuyacaq, pomidoru ayrı bıçaqla kəsəcək, sonra o bıçağı yuyub, xiyarı kəsəcək. Bütün şəkildə vasvasılıq, bütün xəstəliklər də gəlir. Yaşamamaq üçün ertələmirsiniz, Narınç Psixologiya Mərkəzinə zəng etmək. 055 253 27 00 zəng edirsiniz. Bəli, və müraciət edirsiniz ertələmədə. Delta dalğasını qaldırırıq, Hı-hı. çünki onlarda çox aşağı olur. O yolu, sibuzu kəsərəm. Nə şirindilər. 20 seans effektini verir. İnşallah, Narınç xanım.